Assalamu alaykum, wa rahmatullah. Deməli, bu gün ayın 16-sıdır. Mən bu səs qeydini səbr etdim ki, birdən eee giz olsalar da İran hakimiyyəti Azərbaycana baş sağlığı verər. Bəlkə yatıb bəlkə bu olaylardan xəbəri yoxdur. Diyim Yəni belə deyək də, bizim Azərbaycan xalqının düşməni olsa da belə ədalətli olaq. Necə ki Allah Qurani-Kərimdə Maida surəsinin 8-ci ayəsində deyir ki: "Başqa qəumlu olan cininiz sizi ədalətsizliyə söv etməsin." Mən də bundan dolayı deyiməş olur da, ola bilsin yatıb, ola bilsin başı, e, mən nə bilim, nəyəsə qaçıb İran hakimiyyətinin Ola bilər də böyük dövlətdir. Atomu var, uzun mənzilli olan raketləri var. Böyük dövlətdir. Bəlkə ola bilsin Azərbaycanın hücumdan xəbəri olmasın. Amma həm də olsun Allaha artıq 17-sinə keçən gecədir. Allah şahiddir. Mən bu səsi indi yazıram və YouTube kanalıma qoyacam. Dedimə gözləyirəm, 16-sını da gözləyirəm. Gördüm yoxdur, 17-sinə keçir, artıq dözə bilmədim. Bunu paylaşım etməliyəm və inşallah da edəcəm. Ey İran pərəstərlər, Azərbaycanında olan Şiələr kimçi ki İranı müdafiə eləyir ha. Onlara üzümü tuturam. Hani nə oldu? Azərbaycanın dostu idi İran başsağlığı vermədi. Niyə vermədi? Dünyasını dəyişən salladatlarımız oldu. Niyə vermədi? Niyə İran hakimiyyəti Azərbaycan dövlətinə başsağlığı vermədi? Niyə yanında deyil? Niyə türkçümin, türk hakimiyyəti kimi öz rəsmi kanallarında rəsmi televizorlarında biz Azərbaycanın yanındayıq, dövlət olaraq dedilər. Niyə İran hakimiyyəti bunu eləmir? Ay, niye özümü yorursan, ay elsin. Bəllidir, məlumdur. Ya mən özümü yormuram. Mən istəyirəm bunu bildiyin kimi öz xalqım da, öz millətim də bilsin ki, Azərbaycanın düşməni, 1 nömrəli düşməni İran hakimiyyətidir. Bəzi eee kanallarda paylaşım etdim. Səsli olaraq dedim, nə oldu? WhatsApp-da ən çox, Telegram-da ən çox dedim, nə oldu? Sizin indiyənə kimi eee dəstəklədiyiniz İran İslam Respublikası sizə görə Azərbaycanın qardaşı idi, dostu idi. Niyə sizin yanınızda olmadı? Niyə başsağlığı vermədi? Ey, e, niyə? Dedəşim Mənə kadrlar atdılar İrandan olan cemaat ayağa qalxıb deyir bax verirlər də deyirəm ha Sübanalı mən sənin üçün uşaq deyiləm Mən sənin üçün uşaq deyiləm bu İran hakimiyyətində olan Azərbaycanlıların Azərbaycanların Azərbaycanlılığa dəstək olaraq İranda mitiq eliyiblər mənim davam mənim sizdən tələbim mənə görsədin nəyi görsədin İran hakimiyyətinin Dövlətin içərisində Azərbaycanlılardır, bəyti gəlirlər. İranda ki olan Azərbaycanlılar, Azərbaycandakı olan Azərbaycanlılara uzaqdan dəstək verirlər. O qara millətdir, mənə dövlətin görsədin, hakimiyyəti görsədin, indiyənə kimi. İndiyənə kimi təqlid etdiyiniz o əm maməli, qara papaqlı, ağ papaqlı olan Ahalilimizin Azərbaycanın yanındayıq biz. Bir sözünü deyin. Allahu Ekbar. Görsədin. Görsədə bilmədilər. Həm də olsun Allah'a. Çox maraqlıdır. Biz göstəririk ki, bax bu günləri həm də olsun Allah'a. Bu fürsəti heç kəsə verməram Allahın üzünə. Bu fürsətdən istifadə edib sizə üzümü tuturam. Ey İran pərəstlər, ey təqlidçilər, ey İranın Adalətli İslam dövləti sayanlar, hansı İslamın ədaləti, o İranın ədaləti hansı, e, hara getdi? Mən sizə deyim də, Ermənəndən Erməni ilə qardaşdır deyənə, Azərbaycanın yanında olaram sözünü deməz axı. Olmaz axı. Çünki ayıbdır da, mən necə deyim? Mən dostumu buraxım Sənət dost deyim ey Azərbaycanla, ey Azərbaycan milləti, özümü tuturam indiyənə kimi İranı dəstəkləyənlərə, özümü tuturam İranın dini xadimlərini müdafiə edən, canla malla müdafiə edən insanlara adamı diri-diri boğardınız, nə oldu? təqlid etdiyiniz alimlər gör nə gündədi. Bir dənə də dəstək vermir, uzaqdan uzağa demir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin demir. Şahid oldular, demirlər. Budumu sizin təqlid etdiyiniz alimlər? Budumu indənə kimi bizim gözümüzə xoxurdunuz ki, ha, hə, Qarabağda bizə yardımçı olublar da. Mən də həmişə sizə demişəm, indi də deyirəm. O yardım Yardım deyil də əslində. O yardım yardım olsaydı bu günləri onun bəhrəsini görərdik. O yardım değildi. O bir hilaydı, səhnə idi ki, gələcəkdəki olan inanlı Azərbaycanlıların içərisində Şiə olanlara töhmət vurmasınlar deyən bir iki dənə kadır çəkmişdilər, bir iki dənə olay olmuşdu. Hə. Görürsüz ki biz Azərbaycanın yanında Qarabağda olmuşuq. Görsədiniz özünüzü. Kim deyir ki sizə savaşın, gəlin savaşın. Heç biz də savaşmırıq. Ən azı uzaqdan uzağa baş sağlığı verərdik. Gördünüz? Həm də olsun ailəmlərin Rəbb-i olan Allah-a həqiqətən də munafiqlər, munafiqlər Allah Rəsulunu vəhllə tanıyardı. Amma həm də olsun Allah-a ki Allah Subhanahu taala bizə bu günü bəxş elədi ki Baxın. Görün. Əy eşiyələr. Baxın, görün əy eşiyələr. Təqlid etdiyiniz insanlar Ermənlərin dostu da, Azərbaycan millətinin dostu deyil. Sutan Allah, Allahdan qorxun. Nə olar? Xahiş edirəm, həssə xahiş edirəm ki, Allahdan qorxun. Ədalətli olun, Allahu Əkbər. Bu fürsəti qaçırmayın. Bu fürsəti qaçırmayın. Bunu görün, görməməzdikdən gəlməyin. İran hakimiyyəti Azərbaycandakı olan din xadimləri <coughs> din xadimləri Azərbaycandakı olan şialəri sev millər sevsaydılar sizin torpağınızı alan şərəfsiz olan kafir olan ermənlərə qarşı bir kəlmə deyərdilər demədilər subhanallah demədilər bundan nəticə çıxardın da ey Şiələr, Azərbaycandakı olan şiələr kim təqlid eləyirsə İranda olan bu kimi alimləri, bu kimi alimləri təqlid eləyirsə artıq onların başını buraxın. Artıq bu günləri, bu 3 gün, 4 gün ərzində özünüz özünüzə şahid oldunuz ki, həqiqətən də, həqiqətən də bizim dostumuz olan, indənə kimi dost bildiyimiz İran xalqı Azərbaycan xalqının yanında olmadılar, bağışlığı vermədilər. Türkiyə bağışlığı verdi. Mən demirəm ya türk olun. Mən deyirəm ədalətli olun. Bu olub bitən hadisəni dəyərləndirin, qiymətləndirin. Sizi İrana tərəf aparmasınlar. Beyninizi artıq o kimin alimlərin oğlundan götürün, beyninizə qoyun. Çünki onlardan sizə təqlidçi alim olmaz. Onlardan sizə sizi sevən, sizin vətəninizi sevən alimlərdən olmazlar onlar. Bu günləri özlərini göstərdilər. Bu günləri özlərini göstərdilər ki, biz Azərbaycanın yanında deyilik. Biz Azərbaycanda ki olan 12 nəfər insanın şəhid görmürük. Şəhid görmürük. Onların məyit görürük. Onları necə görürük? Bu mənanadadır. Subhanallah, ilə iləhə. Ilə. Ayılın. Ayılın Allahu akbar. Bir dənə dövlət qalanlarında çıxış etmədilər ki, Allah rəhmət etsin. Başınız sağ olsun. Biz də sizin yanınızdayıq. Lütfən təqlidi buraxın. Zaten çox şiyələr həm olsun Allah'a öz beyinlərini onların ovcudunun əlindən götürüblər. Artıq Allah'a tərəf gedirlər. Artıq təqlidsiz Allah'a tərəf gedirlər. İnşallah bunu paylaşın və kanalıma abunə olun və bunu yayın. Assalamu aleykum.